Salam hörmətli qonaq izləyicilərimiz. Bu gün mən sizə Masadır kəsəbəsində 2 nömrəli məktəbin yanında təcil olaraq evimi satışa çıxırıq. Xatırladım ki, evimiz e, tam sənətdir. Evin o torpağı tam mülki səhnətlə qaydasındadır. İpoteka yararlıdır. Əgər banksa ipoteka qayırıbsa, evimiz ipoteka ilə əldə edə bilərsiniz. Gördüyünüz yol asfaltla tərtib olunub, yolum. Bax buradan gördüyünüz hündür yerindədir, yəni çökə yerindədir. Kömələn məktəb. Bax buradan da görsəniz, bax bax düzbubu 2 nömrəli məktəb bak, budur. Tam yaşayışı olan bir yerdir. İndi isə evimizi sizə mən təqdim edəcəm. İnşallah evə o mə insanlar Allah Taala belə gözləyə bilər, qismət etsin. Kanalımıza abunə olmağı, video baxmağı unutmayın ki, yeni satışa çıxanda bilərlər birinci növbədə siz tanış ola bilərsiz. Evimiz 2 yerli yaralı, 2 mərtəbədən ibarətdir. Yuxarı mərtəbəsi tam remontludur. 1-ci mərtəbəsi sabah belə yeri betonla tərtib olunmuşdur. 15 daş aşağıda 15 daş yuxarıda. Hündürlüyün də gördüyünüz kimi, yəni 2.90, 2.95 hündürlüyündə bax. Hazır vəziyyətdə durub. Dəri betonla təsdiq olunub. Arxa tərəfdə pəncərəsi var, havalandırma sistemi mövcuddur burada. Qoşa daşdan tikilib, onu da göstərdim sizə. Bax, buradan da məsafəsi, havalanması, işıqlanması yetərincə var. Buradan hissəyə görə geniş bir, böyük bir qonaq otağı düzədə bilərsiniz. Yəni alın öz səhnəsi asladır. Burada isə sağ tərəfdə, yəni otaqlar da bilərsiz. Bax, düz bax burdan bölüb və ya sağdan bölüb, soldan və fərqi yoxdur. Yəni bölüb burada bir otaqlar da. Bəs burada yenə yəni, sanuz, sanitariya qoşa yerə bilərsiz və mətbəximiz də yenə yəni, yəni, burada aşağıda yerə bilərsiz halə tam yararlı evimizin adına tanıışı edirəm. Qiymətlisə çox sərfəli bir qiymət satışa çıxıb. 59000 manata satışa çıxıb. Burası bizim kombi sistemidir, elektrik sistemini, qaz sistemini kimi çəkilib, hazır vəziyyətdə saxlanılıb. Qazı, su, işıq və mərkəzi kondisionerlər hamısı tam qaydasındadır. Bütün şofetklər qoyulub. Suyun şofetklə kimi fasadı ağlar tozu ilə, mərmərin simentinə üzlənmədir. Pəncərələr ağlar daşdan, məcəlləri, balansları hamısı ağla ilə düzənlilib buradan da mən sizə göstərsin. Bax gördüyünüz, künəmli məktəb, bax buradır. Tam yaşayış olan bir yerdir. Üzbə olsa Gəncə şəhərindən çıxan yoldur, 10 xatırladım sizə. Buradan da bir daha həyətan sahəsini tanış edim. O mənzil sot yarım yaxın torpaq sahəsi üzərində inşa olunub. Evimiz ümumilikdə e, 140 kvadratdır. İndi isə evin içini tanış edim sizə. Evimizin giriş hissəsini tanış edim. O boylar hamısı, məşhur boylarda, yulana boylardır, gözəl ağ boylardır. Sağ tərəfdə elektrik qazlıqdır. Töşəməsi laminatdır. Solda evimizin mətbəxidir. Yataq otağı, yataq otağı sağda qonaq otağı və sol tərəfdə isə sanataq otağıdır. Evin də torpaq tamdır, sənədləri qaydasındadır. Əgər banka pul ayırıbsa, evimizi bankla da əldə edə bilərsiz, ala bilərsiz. Pəncərələr şəbəkə pəncərədir. Burada da 60 sm mətbəx mebeli yığğından sonra, yəni burada pulman bir balaca bir stol, stul, rahatlıq nar edə bilərsiniz. Mətbəxin də aboyları hamısı yulana boylardır. Buraya isə evimizin otağıdır. Abolla zəngli, bahalı abolla varlıq. Və onun da deyim ki, hörmətli tanıdığımız əzizlərimiz, evimiz e, şəxsi istifadə üçün remont olunub və yəni, tikilib, hələ zəqaz tikilib. Bügünkündə prosto təzili pul lazım olduğuna görə evimiz bu qiymətə satışa çıxıb. ordan da mənə səpəncəsin görsən, burada şəbəkə pəncərə və birbaşa öz bir həyətinə baxır. Kombi sistem çəkilib, elektrik sistem çəkilib, hazır vəziyyətdə. Yuxarısın çornu polo sıfırlılıb, izələs olunub. Bax, sanitar qovşağıdır. Sanitar qovşaqları da genişdir. Suşulqadır. Moykadır. Montaj yeridir. Burada isə duşun yeridir. Traptna kimi çəkilib, hazır vəziyyətdə qoyulub. Və bu rese yataq otağıdır. Evin havalanması yetərincə yaxşıdır. Aboylar da gördüyünüz kimi çox gözəl aboylarla, pəttən artıq zənglə vurulmuş aboylardır. Evimiz 59.000 manata satışa çıxıb, sözsüz ki, real alıcılarına endirim olunacaq. Evin də torpağı da tam büdcə sənədlə qaydasındadır. Bura isə yataq otağıdır. Yataq otağı gördüyünüz kimi gözəl aboylarla təsiss olunub. Əlavə məlumatım Zəhra bilirsiz, kanalımıza abunə olmağı, videoya bəyənməyi unutmayın ki, yeni saçla çıxan evlən birinci növbədə siz tanış ola biləsiniz. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlə qismət etsin. Yenə də evimizə endirim olacaq.